Siyasi kimlik aslında kimlik probleminin bir hissesi olarak kalır tabii ki, ama biz bütün kimlik mevzularına girmeye ihtiyaç duymayacağız bu mevzuda. Herçen ki siyaset kimliğin bütün cihetlerini ehate edebilir. Şəraitine ve zamanesine uygun olarak kimliğin bu veya diğer cihetleri siyasileşebilir. Cemiyetteki şəraitdən asılıdır, gündemden asılıdır, müzakirə olunan mevzulardan asılıdır. O zaman da insanların normalde kimliği çok şahərli olduğu için, çok cihetli olduğu için insanlar seçebilir. Hansı kimliğinin hansı cihetini ifade edecek həmin anda. Ona göre biz her şeyi siyasi gözle bakacağız bu kimlik mevzusunda. Ama iki şeyi de fərqləndirmek lazım. Yani siyasi kimlikle kimlik siyasetin arasında fark görmeyin vacibliği var. Onun da aslında o fark neden yaranır? Kimlik eğer ümumi götürsək, çok şərti tabii ve çok ümumi götürsək, kimliğin formalaşmasında iki vacib şart var. Bir, kimlik olmak vasıtasıyla adam öz kimliğini müəyyənləşdirə bilir. Məsələn, herkes hansısa bir olmak modusunun içindədir. Məsələn, eləsi var ki, o təbiidir və dəyişməzdir. Məsələn, cins. Məsələn, kişi var, qadın var. Cins mövzuya və şəraitə uyğun olaraq siyasiləşə bilir kimlik olaraq. Bunun hətta biraz ekstremə çəkənlər də olur. Məsələn, tutam ki, feministlər var. Onlar kimliyini təbii ki, cins üzərində qururlar. Məsələn, qadın olduğu üçün, ama bunun üzerine hem de kadın kişi beraberliği mevzusunun tamamıyla farklı bir sevkide yanaşırlar. Dolayısıyla bütün böyle grupları götürsek vacib değil ki məhz təbii müəyyən olunan grup olsun, ama insan öz kimliğini olmak vasitidir. Məsələn, mən qadınam, mən qarayam, artık burada irqi kimlik. Mən nə bilim, geyəm, mən tutalım ki kasıbam, modus olarak və o qrupa aid etdiyi üçün özü üçün əlavə bir siyasi gündəm formalaşdırır. Ya mən nə ola, mən aydındır ki mən qadınam, mən kişiyəm, mən kasıbam, mən qarayam və s. bu aydındır, ama bunun üzərində siyaset qurur. Və bu siyasətə kimlik siyasəti deyilir. Bu siyasi kimlik anlamına gəlmir. Bu kimlik siyasətidir. Normalda kimlik siyasəti belə bir baskıcı mühit olanda formalaşır. Bir son müdafiə həddi kimi. Çünki insanlar normalda özlərini fərd olaraq ifadə etməyə çalışarkən maniyələrlə üzləşirlər. Dini etiqadlarına görə, etnik mənsubiyyətinə görə, ola bilsin cinsinə görə, irqinə görə, yaşına görə, əmlak vəziyyətinə görə vs. Və o maniyəni aşa bilmədikləri üçün həmin əngəllərlə, üzləşənlərlə ya birləşib, ya da ən azından xəyali bir birlik qurub kimlik siyasətini qurulur. Aha, məndə bu alınmır çünki mən qadınam, siz mənə cinsari seçkilik siyasəti yapırsınız və mən qadın olduğum üçün mənə bu haqqı tanımırsınız. Veya mən qarayam, ona göre siz mənə məsələn seçki hüququ vermirsiniz. Yaxud mən kasıbam, ona göre məsələn məndə falan iş alım və s. və ilax. Yani, bu doğru da olabilir. Ayrı seçkilik üzerinde qurulmuş siyasi sistemler tarixdə də olub, bugün də var. Ama bu biraz aşırı duyarlılıq üzerinde qurulmuş bir xəyali əngəl də olabilir. Çünkü ola bilsin insan həqiqətən həyatı hədəflərini yanlış seçir, özünü ifadə edə bilmir, qrup hədəflərini də tapa bilmir. Ona görə ona elə gəlir ki, onun həyatı məhz
hansısa grupa ait olduğuna göre alınmır. Veya əksinə, birileri öz uğur hekayesini hansısa grupa ait olduğuna göre qurmaya çalışırlar. Bizdə də, bizim cəmiyyətdə də bunun bir aşırı və çox mənfi örnəkləri var. Son parlament seçkiləri cəhdində yəqin ki görmüşsünüz, namizədlər çıxışlarının bir xeylisi mən Qərbi Azərbaycanlanam deyə başlayırdılar. Nə anlama gəlir Qərbi Azərbaycan haradır? Bu yeni diskursdur. Cənubi Azərbaycan həmişə çox aydın bir mövzuydu. Harada Cənubi Azərbaycan? Burada da bir qəribəlik var. Biz özümüzü Şimali Azərbaycan olaraq adlandırmırıq. Yeri gəlmişkən Qüdrət Həsənquliyevin bu təklifi elə haqlı olaraq ikrahla qarşılandı. Çünki normalda biz özümüzü Şimali Azərbaycanı da səhv etmirik. Amma bununla belə Cənub Azərbaycan haradır, dəqiq bilirik. Və Cənub Azərbaycan hekayəsi bizim üçün doğmadı. Bu arada bir Qərbi Azərbaycan hekayəsi qurulmaq cəhdi var. Yəni, məlum bölgəni biraz fərqli adlandırma cəhdi. Amma adamlar belə bir kimlik qurmaq istəyirlər. Yəni, bu kimlik siyasətidir. Bu siyasi kimlik anlamına gəlmir. Çünki alınır, alınmır, o başqa söhbətdir. Amma adamlara nədənsə elə gəlir ki, o bölgədən olmaq yəqin ki, hansısa üstünlüklər verir. Bunu doğrulayan örnəklər də var. Bunu yanlışlayan örnəklər də var. İnanmaq həvəsində olanlar inanacaq, inanmaq həvəsində olmayanlar inanmayacaq. Eləcə də etnik hekayələr ki, bax, insanlar özlərinin kimlik siyasətini bəlli bir etnik qrupa aid olduqları üzərində qururlar. Bu məsələdə də bizim ölkədə hələ də bir razılaşdırılmış mənaya gəlinməyib. Çünki həm internet forumlarda, həm şəxsi görüşlərdə, həm o cümlədən ictimai müzakirələrdə, hətta televiziyalarda bəzən də olur verilişlərdə. Məsələn, birisi deyəndə ki, mən Azərbaycanlıyam. Digərisindən cavab eşitmək olur ki, məsələn, mən isə, məsələn, kürdəm, talışam, ləzgiyəm və s. Rabitəsizlik yaranır, anlaşılmır. Yəni, nə anlamına gəlir? Yəni, sən də Azərbaycan vətəndaşısın, mən də Azərbaycan. Mən etnik kimliyimi ifadə etmədim ki. Mən dedim ki, mən Azərbaycanlıyam. Azərbaycan vətəndaşı anlamına gəlir sadəcə bu. Mən Azərbaycanlıyam deyənin mən isə özdə nə bilim, dağlı, kürt, talış və s. cavabı gələndə söhbət alınmır. Yəni, nəsə burada qarşıqlıq var. Deməli, kimlik siyasəti ikisindən biri yanlış qurur kimlik siyasətini. Birisi daha çox vətəndaşlıq üzərində qurur kimlik siyasətini, o biri etnik mənşə üzərində. O zaman ona da mən isə, məsələn, kürdəm, talışam, ləzgiyəm, avaram və s. deyənə deyir ki, onda yaxşı, sən özü beləndir, onda mən də türkəm və ara qarışır. Normalda bu sağlam mövzudur. Açıq cəmiyyətdə həm etnografik, həm folklor, həm tarixi, həm siyasi istənilən söhbətlərdə çox rahat edilə biləcək söhbətdir. Bizdə bu gəlir tamamilə fərqli mənalara. Dediyim kimi, bunun, deyək ki, buradan çıxarılan məna mənə görə odur ki, sadəcə olaraq bu mövzu sağlam müzakirə edilmədiyi üçün hələ də anlamsız qalır. Çünki bizdə bu kimlik siyasəti hələ də əsasən olmaq modusu üzərində qurmağa çalışılır ki, biz, ya mən filanam, yaxud filan yerdənəm, yaxud filan kəslərdənəm. Dediyim kimi, bunu tamamilə silmək, pozmaq, yaddan çıxarmaq olmur. Nə qədər ki, insan var, həmişə bu söhbət olacaq. Amma normalda açıq cəmiyyətdə kimlik daha çox etmək modusu üzərində qurulur. Yəni, tamam da, yəni mən filan bölgədə doğulmuşam,
təsadüfən ya kişi ya qadın doğulmuşam, təsadüfən ya varlı ya kasıb ailədə doğulmuşam. Və s. Amma mən çalışmışam, mən oxumuşam, kitablar oxumuşam, təhsil almışam. Həyata dərk etdiyim qədəriylə özümü, dünya görüşümü yavaş-yavaş dəyişmişəm, birdən alınmır. Çünki, məsələn, dinə münasibət, fəlsəfəyə və s. Nəysə, mən inkişaf edirəm, çalışıram, oxuyuram, işləyirəm və nəsə edərək kimliyimi qururam, yəni. Qərar olanda, məsələn, görürsən ki, kişidən daha uğurlu qadınlar, məsələn, qadın olduğu üçün kişiyə münasib və yaxud ona mütənasib haqq tələb etməyə əvəzinə, məsələn, parlamentdə qadınlara kvota var belə ölkələr, o cümlə inkişaf etmiş ölkələrdə var bu gender siyasəti adı altında hesab olunur ki, qadınları kişilərlə bərabərləşdirmək üçün xüsusi imtiyazlar və yaxud üstünlüklər təşkil etmək lazımdır ki, güya başqa halda qadınla kişi rəqabət apara bilməz. Ona görə parlamentdə məsələn 15%, 20%, 30% misal üçün qadın olmalıdır. O yerlərə kişilər heç rəqabətə girə bilməz. O yerlər qadınlarında, qadınlar öz aralarında ancaq o yerlərə rəqabətlərdir. Yəni, beləliklə, sən əslində xoş niyyətlə çox qarışıq bir ortam yaradırsan, çox fərqli. Yəni, yenə ayrı seçkiliyin bir başqa formasını yaradırsan. Çünki kişilər 70 yer uğrunda rəqabət aparır, qadınlar 30 yer uğrunda rəqabət aparır. Hə, sən bir, normalda sən ən azı 30% qadın, əminliklə bilirsən ki, parlamentdə 30% qadın olacaq, amma daha çox ola bilərdi və heç ola bilməzdi. Necə təyin edə bilərsən? Seçicidir də. Və yaxud siyasi vəzifə hər kəsi həvəsləndirir də bilmir normalda. İndi kim həvəslidirsə, iddialıdırsa, təklif edir özünü seçiciyə, seçicinin inandıra bilirsə, biz ehtimal edirik ki, səslər dürüst sayılır, seçilir. Amma fərqli düşüncə də var ki, yox, gərək bərabərləşdirmək üçün imtiyazlar və üstünlüklər təşkil edək. Bu da çox sol təfəkkürün yanaşmasıdır. Eləcə də başqa sahələrdə, mən daha çox hələlik siyasətdə toxunuram. Amma dediyim kimi, olmaqla etməyi sanki arasında bir bağlantı qurmağa çalışılır, amma kvotalar vasitəsilə. Mənə görə bu siyasət yanlış, amma əvvəliyyət nəminə deməliyim ki, var, o cümlədən demokratik inkişaf etmiş ölkələrin bəzilərində bu var, amma bu sol təfəkkürdür. Mən onu qəbul etməkdə çətinlik çəkirəm, yumşaq desək. Amma siz desəniz ki, bunun ədalətli tərəfi varmı? Mən deməliyəm ki, var. Mən inkar edə bilmərəm ki, yoxdur. Niyyət də xoşdur. Ancaq sonuç olaraq və ya daha doğrusu proses olaraq mən belə yanaşmayla razılaşa bilmirəm. Ancaq bu mənim mövqeyimdir, onu sizə təlqin etmək haqqım yoxdur. Düşünə bilərsiniz ki, bəlkə də yəqin ki, Azərbaycanda da belə bir şey olsa, yaxşı olardı və səslənir ara sıra belə təkliflər ki, o cümlədən yaxşı olardı ki, bizim parlamentdə də məsələn kvotalar olar və s. və ilaxır. Amma bu öz-özlüyündə o ədalətin bərabərlik anlamını düzəltmiş olmur. Çünki dediyim kimi, biz faktiki olaraq insanların uğurunu onların nə olmaqlarına bağlayırıq. Yəni, sanki, bax, belə olmalı. Açıq rəqabətdə insanlar nə olduqlarını təbii ki, bilirlər, təbii ki, dəyərləndirirlər, təbii ki, öz çevrələrində, özəl həyatlarında bunu yaşadırlar, amma bunu ictimai mövzuya, siyasi gündəmə gətirməzlər. Bəzi hallarda bu hətta ayıb sayılar. Ona görə hüquq qaydaları da buna görə müəyyənləşdirilir normalda ki, insanların nə olduqları siyasətdə xüsusi əhəmiyyət kəsb etməsin. Bu, qapalı cəmiyyətlər üçün çox asan anlaşılan bir məsələ deyil, çünki müxtəlif səbəblərdən qapalı cəmiyyətlərdə inanılır ki, insanın kimliyi, əlçü bu olmaq modusunda olan kimliyi, şəxsi göstəriciləri
onun ictimai uğurunu şərtləndirir. Əslində, tarixdə bunun əksinə örnəklər xeyli daha çoxdur. Ola bilsin, insan özəl həyatında heç də xoşa gələn adam deyil. Kobuddur, nəzakətsizdir, nə bilim, hər nədir. Amma bəlli bir şəraitdə siyasətdə çox vacib rol oynayıb və milləti üçün uğurlu bir yolun seçilməsində və yaxud hər hansı bir formada cəmiyyətin inkişaf etdirilməsində faydalı ola bilib. Məsələn, Atatürk, Churchill, rahat adam olmayıblar özəl həyatda. Çoxlu spirtli içkilər içən, arvatbaz, nə bilib, kobud, belə, sözbaz, belə. Amma buna mı görə biz dəyərləndirəcəyik bu adamları? Görürsən ki, əslində normalda fərqli şeylərə görə dəyərləndirilir bu adamların uğuru. Amma siyasəti açıq olmayan cəmiyyətlərdə, siyasi mövzuları qapalı olan cəmiyyətlərdə belə bir xəyalpərəst düşüncə formalaşır ki, yox, insanın bir şəxsi keyfiyyətinə baxaq, görək, o adam yaxşı adamdırsa normalda, bu adam da elə millət adına və yaxud siyasətdə vacib rol oynaya bilər, bizə uğur qazandıra bilər və yaxud, bax, layiqli adam budur. Hərçən ki, belə deyil. Özəl həyatda çox yaxşı keyfiyyətləri olan adamlar siyasətdə rüsva ola biliblər. Çox uğursuz bir siyasətləri olub və tezliklə insanlar onlara səs verdiklərinə peşman ola biliblər. Yəni, yox belə bir bağlantı. İnsanın nə olması ilə onun nə edə biləcəyi və yaxud ictimai, siyasi səhnədə millətə nə qazandıra bilməsi ilə arasında elə bir əlaqə yoxdur. Yəni, biraz xəyalpərəst və sadələf gözləntilərdən qurtulmaq zamanıdır mənə görə. Bu işdə o demək deyir ki, gəlin biz tamamilə insanın nə olmasına əhəmiyyət verməyik. Əlbəttə ki, belə deyil. Heç mən bunu desəm də, bu qaçılmaz olaraq insanlar buna əhəmiyyət verəsidir. Çünki bu ilk baxış yanaşmasıdır. Biz insanın nə olduğunu ilk baxışdan dəyərləndiririk. Amma ilk baxış bilirsiniz də, yəni ilk baxış yanaşması təsirli ola bilir zamana görə, amma normalda insanlar biraz dərin düşünəndə fikrini dəyişə bilir. İlk baxış yanaşması ancaq bura aid oluna bilir. Çünki biz insanın öz, təbii ki, əlbəttə insan bütün siyasətini kimliyi üzərində quracaqsa, bu ona davamlı uğur qazandıra bilməyəcək. Amma publisistikada və yaxud tarixşünas tarixçilərin və yaxud bioqrafların təqdimatları biraz yanıltmac ola bilir. Məsələn, bir elə siyasətçilər olub ki, tarixdə, özü bunu edəm çox yaxın tarixdə ki, onların baxırsan ki, siyasi kimliyi heç dəqiq bilinmir. Adam sağçıdır, solçudur, liberaldır, millətçidir. Nədir, amma bilinmir. Amma onun öz kimliyi elə onun siyasi uğurunu şərtləndirir. Məsələn, Nelson Mandela, Václav Havel. Yəni, bilmək olmur adamı, məsələn, siyasi xəritədə hara yerləşdirəsən. Təxmini deyə bilərsən, təbii ki, amma adamlar sadəcə Václav Havel, Václav Havel olduğu üçün səs veriblər, onu seviblər və da onların gözləntilərini zamanında doğrulda bilib. Eləcə də Nelson Mandela. Təbii ki, həyat yoluna görə baxıblar. Adam ardıcıl olaraq nə danışıb, nə deyib, hansı məhrumiyyətlərlə üzləşib. Amma o nə istəyir, nə vəd verir, nə edəcək, onun siyasi, hansı siyasi cinahdadır, bu mövzular çox əhəmiyyətli olmayıb o şəxsiyyətlərin dəyərləndirilməsində. Amma dediyim ki, bunlar ekstremlərdir. Yəni, çox nadir tarixi şəraitlərdə ola bilir ki, məsələn, insanın kimliyi, onun adı ona belə bir böyük şəxsi uğur qazandıra bilsin. Rahat şəraitdə, normal inkişaf edən cəmiyyətdə, açıq siyasi prosesdə ad, şöhrət, şan, vəzifə və s. kimi şeylər
bu kadar təsirli ola bilmir. Ona göre insan hətta seçkidə qalib gəlmiş, yüksək böyük üstünlüklə qalib gəlmiş insanlar davamlı olaraq öz hərəkətləri ilə o yaratdığı gözləntiləri doğrultmalıdırlar. Əks təqdirdə onların siyasi kimliyi onlara heç bir üstünlük gətirəsi deyil. Siyasi kimlik özü özlüyündə böyük bir məna kəsb edir. Çünki insanlar siyasi qrup haqqında düşüncələrini onların siyasi xəritədə yerinə görə təyin edirlər və o siyasətçilərin danışdıqlarına görə ardıcıl və davamlı. Burada ardıcılıq və davamlıyət çox vacibdir. Əgər siyasətçi və yaxud siyasi qrup şəraitə görə danışır və davranırsa, yəni fürsətçil olursa, təbii ki, belə bir davranış siyasi kimliyin formalaşmasına gətirib çıxara bilmir. Normalda opportunist bir yanaşma sərgiləyirlər bu cür insanlar, amma onlar davamlı uğur qazana bilmirlər. Əksər hallarda heç qazana bilmirlər. Düzdür, örnək üçün bir yaxşı ibrət verici bir hekayələr var opportunizm haqqında, o cümlədən lətifələr, amma gerçək siyasətdə qarzulanan davranış deyil. Lətifə demişkən, birini deyim onda sizə, bu pesimistlə optimistin mübahisələri haqqında çoxlu anekdotlar var, bilirsiniz. Qabın yarıya qədər boş, yarıya qədər dolu olduğu haqqında və anekdot belədir, yəni yarıya qədər dolu bir qabdır su içində. Optimistlə pesimist qızı mübahisədədir, təmşəki kimi. Birdən ayrılırlar, baxırlar, görürlər ki, qab boşdur, su yoxdur. Yanında da bir kağız parçası, üzərində yazı. Hörmətli optimist və pesimist, siz qabın yarıya qədər boş və yaxud yarıya qədər dolu olduğun mübahisəsini apararkən mən suyu içdim. İmza opportunist. Yəni, belə də ola bilir siyasətdə, amma bu fürsətlər nadir hallarda ələ düşür və o fürsətlərin üzərində siyasət qurmaq çətindir. Siyasi kimlik mövzuya görə formalaşır. Yəni, insanın açdığı mövzu və o mövzuda etdiyi söhbət. Və artıq o zaman, əlbəttə ki, mövzuya uyğun da qrup formalaşır. Qrupun üstünlüyü də var, amma xüsusilə dərin islahat tələb edən zamanda, böyük və müsbət dəyişiklik etmək istədiyiniz zaman, qrup kimliyinin bir mənfi keyfiyyətləri üzə çıxır. Çünki buna siyasi kimlik paradoksu deyirlər bəzən. Oturuşmuş istilah deyil, amma var hər halda istifadə olunur. Political identity paradox deyilir ona. Siyasi kimlik paradoksu. Nə yəni? Siz tanınmaq üçün kimliyinizi qoruyursunuz. Nə olmağınızı yox, nə etdiyiniz yəni. Bir sözü bir dəfə dediniz, hörməti itirməmək üçün gərək sözünüzün üstündə durasınız. Təbii ki, bu höcətli anlamına gəlməməlidir. Siyasətçi yanlışlığını itiraf etməyə bacarmalıdır, üzr istəməyə bacarmalıdır. Bunlar öz yerində, amma normalda dediyim kimi, dəfələrlə misal çəkdiyim kimi, əgər siz özünüzü sağçı adlandırıb sonra progresiv vergi haqqında danışırsınızsa, bütün gözləntilər məhv olur, artıq sizin sağçı imiciniz məhv olur və siz artıq siz davamlı olaraq burada da yeri gəlmişkən etməklə olmaq arasında bir fərq üzə çıxır. Məsələn, feministliyindən əl çəkib qadın qala bilir. Olur da bir müddət feminist idi, sonra neymiş, boş bir şeymiş. Feminist deyil artıq, amma qadın kimi qalır. Sağçı progresiv vergi haqqında danışmaq başlayandan artıq sağçılıqdan çıxır. Solçu özəlləşdirmənin genişlənməsi haqqında danışmaya başlayandan solçuluqdan çıxır. Artıq siz bu kimliyi itirirsiniz.
Yani burada siz söhbətdən çıxaraq kimliyinizi saxlaya bilirsiniz. Siz qadın qalırsınız, qara qalırsınız, kasıb və yaxud varlı qalır. Nəsə, nə idinizsə o da qalırsınız. Sadəcə söhbətdən çıxırsınız. Artıq əvvəl inandığınıza inanmırsınız. Amma kimliyiniz bu sizdə qalır. Burada siz söhbətdən çıxanda kimliyinizi də itirirsiniz. Bu bizim yeri gəlmişkən yəqin ki, tanış mənzərədir. Bizim müxalifətin əsas problemlərindən biri də buradadır. Söhbətdən çıxdın, kimliyin itdi, gözlənti dağıldı. Artıq sən anlamaq olmur, seçici çaşır. Yəni, sən dünən axı bunu deyirdin, nə oldu? Birləşirdiniz, alınmadı, yaxşı, nə oldu? Və s. və ilaxı, və ilaxı. Bu söhbətdən çıxanda artıq kimlik də dağılır. Yeni kimlik qurmaq çətindir. Yəni, burada hörmətinizi saxlayacaqlar, burada artıq sizdən heç nə gözləməyəcəklər. Bu çox vacib. Siyasət də burada yox, burada qurulmalı. Dediyim də öncə. Çünki bu çox irqçi, seksist və başqa ailə seçkiliyi üzərində qurulmuş cəmiyyətlərdə keçici uğur qazandıra bilir də. Məsələn, qaralar birləşdilər, Amerikada seçki hüquqi uğrunda bir hərəkət yaratdılar. Amma o, düzdür, qaraların hərəkəti kimi faktiki olaraq getsə də, əslində onların gündəmi biz qarayıq, bizə qara hüquqlar verin deyə deyildi. Yəni, bizim konstitusiyada yazılıb hər kəsin hüququ var, biz də hər kəsik. Yəni, o hekayə çox uğurlu hekayədir. Amma burada oturuşmuş mənalar yoxdur. Burada hər şey çox dəyişir. Ona görə bu mövzuları seçimində, bu mövzularda aparılan söhbətlərdə o kimliyin qorunması çox vacibdir. Amma o paradoks nədədir? Paradoks ondadır ki, siz hər dediyiniz sözlə, hər etdiyiniz hərəkətlə bəli, tanınırsınız. Bəli, hörmət qazanırsınız. Çünki görürlər ki, adam ardıcıldır, dediyini edir, ağıllı danışır, aldatmır və s. Amma sizin hər etdiyiniz, hər dediyiniz söz və hərəkət sizi bu keyfiyyətlər qazandırırsa da başqaların potensial səslərini sizdən ayırır. Çünki ola bilsin, məsələn, dediyim kimi, siz böyük bir sosial dəyişiklik uğrunda hərəkət qurmağa çalışırsınız çox qeyri-demokratik bir cəmiyyətdə. Amma siz inancılı olaraq siz səmimi sağçısınız və yaxud solçusunuz məsələn. Mən hədər sağçılar misal çəkirəm. Solçusunuz, səmimi hesab edirsiniz ki, bir güclü, vacib, bir ədalətli cəmiyyət qurmaq lazımdır. Amma mülkiyyətçi ilə nə edəcəksiniz onda? Sizin danışığınız mülkiyyətçini ürküdür. Siz ardıcılsınız, siz aldatmırsınız, sizin ideyanız var, siz var. Amma siz danışdıqca mülkiyyətçi ürkür. Saxçının da ürkütdüyü çevrələr var. Məsələn, kasıb fuqara adam baxır, danışır bu, vergi nazardaq, mən onda. Niyə, onda varlı çox vergi versin. Dövlətə versin, dövlət paylası bizdə bir fürsət qazanır. Yəni, baxın, burada bir şey var. Bu paradoks olduğu üçün də həll olunmazdır. Oturuşmuş cəmiyyətlə Amerikada rahatdır. Demokrat, Respublika, aydındır, parki partiya. Özünün çevrələri var və heç bir çevrəyə aid olmayan səslər uğrunda bəlli hədə qədər mübarizə apara bilirlər. Çünki mövzudan çıxarda bilmirlər axı. Amma bizim kimi cəmiyyətdə oturuşmuş deyil, cinahlar yox. Və hali o qədər də ideologiyalara əhəmiyyət vermir. Və sən kimliyini necə qurasan? Hamının xoşuna gəlmək axmaqlıq. Heç belə siyasət olmur. Hamının xoşuna gəlmək. Hamını razı salmaq. Belə olmur siyasət. Mütləq kimlərsə səndən narazı qalasın. Əgər hamı səndən razıdırsa, və bu çox totalitar bir mühitdə bunu təşkil etmək olar. O da faktiki olaraq yox, nominal. Yəni, hamını susturursan, qapadırsan, təqib edirsən və televiziyada ancaq təriflər gedir. Və özün-özü inandırırsan ki, hamı səndən razı. Ya da ki, açırsan canlı müzakirələr, hər şey və rahat da qəbul etməlisin ki, bəli, kimlərsə səndən narazı olacaq. Amma o demək deyil ki, məndən narazı olunlara mən əhəmiyyət vermirəm. Yox,
Elə deyil. Amma siz onların mənafilərinizi öz mövzularınızdan çıxmamaqla ödəməyə çalışmalısınız. Bu çox çətin. Və dediyim ki, məsələn, Facebookda mən çoxdan yox, amma olduğum zamanlarda qırğınlar gedirdi, indi deyək, bilməm, gedir. Məsələn, dünyavilik prinsipi uğrunda, məsələn, dünyavi təhsil sistemi və hicab məsələsi. Hamın razı salmaq olmur, mövqi seçirsən, mövqi seçəndə hansısa tərəf narazı qalır. Yəni, nə etməli? Hansısa yoluna barışdırmalı. Barışdırmaq bütün tərəfləri razı salmaq anlamına gəlmir. Yəni, burası da var. Baxın, özü asan məsələ deyil. Türkiyə görürsünüz, bizə hələ o dərəcədə həssaslıq deyil, amma var problemlər. Vergi, o cümlədən. Bizdə vergi çox texniki, iqtisadi bir məsələ, amma vergi çox siyasi məsələdir. Vergi iqtisadi məsələ deyil. Yəni, verginin iqtisadi nəticələri var. Amma vergi özü əslində siyasi mövzudur. Və iqtisadçıların həll etməli olduğu mövzu deyil. Vergini parlament həll edir. Parlament xalq tərəfindən seçilir. Və parlamentlərdə iqtisadi ekspert şurası deyil. Hansı çevrənin gözləntiləri üstün gələcəksə, o da qanuniləşəcək. Siyasi kimliyin quruculuğu qurarkən, mütləq bunu anlamaq lazımdır ki, bəli, mövqe, mövzu bizi şəxsən həmin adamı və yaxud onun çevrəsindəki qrupu məhdudlaşdıracaq, o bəlli çevrəni itirəcək. Amma çevrə genişlənməsi necə baş verir? Ancaq o siyasi mənaların açılması üçün mövzuların çoxalması. Bu üçün media lazımdır. Əgər bir mövqə təqdim olunursa, mütləq başqa mövqədə təqdim olunmalıdır. O zaman bilmək olar ki, bu ölkənin millətçisi kimdir, sağçısı kimdir, solçusu kimdir, solun sağı kimdir, sağın solu kimdir, onların çevrəsi olacaq, seçicisi olacaq. Və beləliklə, cəmiyyət də inkişaf edəcək. Bizdə hələlik bu siyasi kimlik quruculuğu daha çox bunun üzərində qurulur. Bu uğursuz bir yoldur. Mən şəxsən bu qənaətdəyəm. Dediyim kimi, çox keçici tarixi örnəklər var, təbii ki. Amma bu rəsmi elan olunmuş və səmimi tədbiq olunan ayrı seçkilik sistemlərində olur. Məsələn, dediyim kimi, segregasiya, qaralar. Bu, açıq sistem. Ədalətsiz idi, amma açıq idi. Rəsmi idi və dürüst tətbiq olunurdu. Yəni, heç bir qara gəlib ağla birləşib, sövdələşib deyə bilmir. Yəni, mən qarayam, amma mənim işimi həll elə. Olmur. Olmaz, sən qarasan, qanunda yazılıb, ona görə olmaz. Bağışla. Ona görə qaranın başqa yolu qalmırdı, gedirdi, başqa qaralarla birləşirdi, hərəkət yaradırdı və bir il avtobus, ondan başladı, xatırlayırsınız, o hərəkətli tarixini kim bilirsə. Onlarda avtobusda, o Ali Məhkəmə qərarından sonra separate but equal doktrinası vardı, ayrı amma bərabər, nəsə belə bir uydurma bir şey. Yəni, avtobusun birinci seksiyası ağlar üçündür, axırıncı seksiyası qaralar üçündür. Bir qara gəlir, ağların seksiyasında oturur, ağ gəlir, onu deyir, o durmur falan, onu cərimələndirirlər, cəzalandırırlar. Sonradan bütün çağırış edilir millətə ki, qaralar avtobuslara minməsin. Bir il qaralar avtobusu minmədi. Nəticəsi nə oldu? Avtobusda nədir? Bələdiyyə nəqliyyatıdır da. Qaralarda xeyli, milyonlarla, 10 milyonlarla. Nəqliyyat müflis olur. Bələdiyyə pul qazana bilmir. Axırda dedilər ki, nə deyə bunu, nədir? Budur, gəlin qərar ləğvidir. Amma bu o zaman mümkündür ki, bəli, o qadağa, o ayrı seçkilik rəsmidir, səmimidir və dürüst tətbiq olunur. Qara gəlib ağla sövdələşmək. Ola mən sən yenə tutmalıdır. Mən zəng eləyərəm. Mən burada oturmuşum. Yəni, sövdələşmə alınmır.
Bizde neden bu? Çünkü bizde sövdələşmə alanı. Çünkü bizde hiçbir qadağa, hiçbir təcrübə. Rəsmidirsə, qeyri-rəsmidirsə bu səmimi deyil və dürüst tətbiq olunmur. Qadağalar var, amma sənə tutam ki, siyasi qrup müxalif təqdim edəndə ki, yox, mən dəfəli, mən Xəzəbən qurultayında bunu demişdim. Mübarizə diskursu niyə alınmır cəmiyyətdə? Çünki insan eşidir, anlayır, haqlıdır, düzdür, amma bunun asan yolu var. Daha asan. Və şəxsən mən bilirəm onu necə edeyim. Yəni, əgər adamlar bilseydi ki, alınmayacaq, nə rüşvətlər, nə zənglər, nə qohumluqlar, nə tanışlıqlar, nə bölgədən olmaqlar. Onun üçün aydındır, başqa yolu yoxdur. Birləşirik, miting, hərəkat, absentizm, qoşulmuruqsa qoşulmuruq, qoşuluruqsa qoşuluruq. Amma bu, haqq, nahaq söhbəti deyil. Bu, sadəcə dürüstlük və səmimiyyət söhbətidir. Elə mühitdə əlbəttə ki, siyasi kimlik qurmaq çox asan. Yəni, proses olaraq asan deyil, amma yəni, izah etməyə asandır. Kim bilirsən ki, bu belə mühitdə nə etmək lazımdır ki, və nə danışmaq lazımdır ki, sən həm kimliyi qura biləsən, həm də onu saxlayıb inkişaf etdirə biləsən. Bizim kimi qapalı cəmiyyətlərdə elə o korrupsiyanın özünün saxlanmasının sistemə faydası da ondadır ki, o kimlik quruculuğunu təməldən dağıdır. Çünki hədəf qrupunu təyin etmək çox çətindir. Görürsün, evlərin sökülməsi çox uzağa getməyir. Yüzlərlə adam yaşayır bir binada. O 20 nəfəri, 30 nəfəri razı salırlar. Laf olsun, 40 nəfərlə 50 nəfəri o qiymətlə razıdır, pulunu alır. Digər 40-50 nəfərin mövzusu batır artıq. Sən durub deyəndə ki, prinsipial, mən istəmirəm, olmaz, ədalətsizdir, çıxmıram, babamın evidir, ucuz qiymət təklif edir. Hər hansı bir səbəbi ola bilər, amma alınmır. Cəzibəli deyil onun mövqeyi. Və oradan da binanın yarısı razılaşdı, çıxdı evindən, pulunu aldı, getdi. Sən də durmuşsan ki, binanın yarısını artıq söküblər, hansılar ki, razılaşıb gedib. Sən burada nə edəcəksin? Bu ölkə də o vəziyyətdədir təxminən toplum olaraq. Sistem müxtəlif korrupsiya yolları ilə insanları bax belə yayındırır, razı salır, müvəqqəti keçici olaraq. Ona görə çevrə dağılır, qurularkən artıq dağılır. Siyasi kimlik bizdə ona görə alınmır ki, bizdə bunu anlayan insanlar yoxdur və yaxud bizim müxalif siyasətçilərimiz zəifdir. Orada problemlər var təbii ki, amma onlar da bilirlər ki, bu mövzu tutmur insanı, çünki çevrə çox yayğındır. Amma o anekdotda olduğu kimi optimist, pesimist mübahisəsi apararkən biriləri gəlib suyumuzu içməsin deyə mən müazirəm belə bir pesimist şeyi də bitirmək istəmirəm. Daha çox təqdimat müazirə deməzdim mən buna. Mən səmimi inanıram və yəqin ki, azdan çoxdan artıq yazılarda və yaxud müazirədə ipucu tuta bilmişsiniz, müşahidə edə bilmişsiniz. Mən bilirəm ki, əslində söylədiklərim bəzi şeylər popülər deyil, popülər olma şansı azdır. Azərbaycan kimi kasıb cəmiyyətdə, kasıb deyəndə ki, pul çoxdur ölkədə, amma fakt olaraq insanlar kasıb. Saxçı olmanın mənəvi yükü çox ağırdır. Baskıcıdır, hər tərəfdən irad eşidirsən. Olmaz falan kimi şeylər. Necə oldu, belə şey təklif edin. Amma bilirsiniz necədir? Ardıcılıq və davamlılıq çox vacibdir. Siyasi kimliyin qurulmasında. Çünki sənin etdiklərin böyük məna kəsb edə bilir. Ola bilsin, uğursuz olsun. Ola bilsin, yanlış olsun. Amma səmimi olması vacib, ardıcıl olması vacib və insanlar da hansısa yolla duymalı ki, sən söylədiyi və özün inanırsan. O Popper'in vaxtilə
deməli, özür istəyirəm, Planck'ın Einstein haqqında söylədiyi bir söz var. Einstein'i onun nisbilik nəzəriyyəsinə görə elmi çevrədə çox tənqid ediblər vaxtı ilə, qınayıblar. Planck Einstein'lə söhbət edəndən sonra təəssüratını soruşublar ki, necə düşünürsünüz, ağlınız nə kəsdi? Deyir, valla. Bir onu bildim ki, Einstein özü dediklərinə inanır. Ən azından bu çox vacibdir. Yəni, siz anlamaya bilərsiniz, amma siz insanın özü özü dediyinə inandığını anlayanda ona hörmət etməyə başlayırsınız. Yəni, riyakarlıq olmayanda yəni. Ona görə razılaşmamaq sizə hətta ağır gəlmir. Siz razılaşmadığınız adamı itirilmiş adamı hesab etmişsiniz o zaman. Mənasız siyasətçi hesab etmişsiniz o zaman.